Litvadan olan müşahidəçi Litva-Azərbaycan parlamentlərarası dostluq qrupu rəhbəri Valeri Simulik fevralın 9-da Milli Məclisə keçirilən seçkilərin nəticələri ilə əlaqədar mətbuat konfransı keçirib. Valeri Simulik Azərbaycanda seçkilərin şəffaf qaydada keçdiyini bildirib. Azərbaycanda bir neçə dəfə seçkilərdə müşahidə apardığını deyən müşahidəçi qeyd edib ki, demokratik seçki bütün cəmiyyətlər üçün bir imtahandır. Litvalı müşahidəçi parlament seçkilərini bölgədə yaradılan seçki məntəqələrində izlədiklərini diqqətə çatdırıb. Sevda Cəfərova, Hümbət Məmmədov, Azərtac.